Salam olsun bütün şehit analarına, salam olsun qazilərimizə, salam olsun müharibədə iştirak eləyən istər ön cəbhədə, istər arxa cəbhədə bütün xalqıma, salam olsun böyüyündən kiçiyinə qədər, Azərbaycan deyəndə dili titriyən hər kəsə, salam olsun gözəl xalqıma. Bugünkü Radio FM-in mənə qalan xatirələr verilişinin qonağı Sevil xanımdır. Sevil xanım bizim veteranımız olub. Sevil xanımın öz dilindən arxa cəbhədə olan hadisələri, ilk tibbi yardımı necə etdiklərini eşidəcək və hətta onu deyim ki, Sevil xanım bir şəhid anasıdır. Bugün mövzu əsasən də İsmailzadə Zaur üzərində olacaqdır. Hoş gəlmişsiniz Sevil xanım. Çox sağ olun. Sevil xanımın ilk olaraq bilirik ki, veterandır. Əvvəlki müharibə illərində iştirak etmişsiniz arxa cəbhədə. Sizdə orada bilirik ki, məsəl üçün, ilk tibbi yardımları sizdə sayəsində verilibdir. Sizlər onlara ilk tibbi yardımlar etmişsiniz və sağalanlar sağalıb, şəhid olanlara Allah rəhmət eləsin. Buyurun, sizdən eşitmək istəyərdik. İlk öncə çox sağ olun ki, məni belə bir studiyaya dəvət elədiniz. Uğurlar olsun sizin verilişinizdə. Bizim kimi unudulmuş qadınları yada saldığınız üçün çox sağ olun. Biz heç vaxt unutmarıq həqiqətən də. Allah razı olsun sizdən. İşiniz uğurlu, xeyirli olsun inşallah. Çox sağ olun. Mən bir Azərbaycan qadını kimi danışmaq istəyərdim. Bir şəhid anası kimi danışmaq istəyərdim. Mən özüm 1992-ci ildə xalqımın, vətənimin dar günündə özümə borc bildim ki, əlimdən gələn köməyi edim, mən də bir vətəndaş kimi öz borcumu yerinə yetirim. O vaxtları bizim əskərlərimiz çox lazım idi bizim əskərlərimizə tibbi yardım etmək. Ümumiyyətlə, xalqımız o qədər çətin bir gündə, çətin bir vəziyyətdə idi, hər cəhətdə. Mən də öz üzərimə düşən bir işi yerinə yetirmək üçün orduya yönəldim. Getdim, könüllü olaraq özüm getdim orduya. Mən ön cəbhədə olmamışam, lap ön cəbhədə olmamışam, səngərdə olmamışam. Biz həmişə arxa cəbhədə olmuşuq. Bizə çox ağır yaralılar gəlib. Bizə çox qanı itirilmiş əskərlər gəlib. Biz də çalışmışıq əlimizdən gələn köməyi onlara eləyək. Əlimizdən gələn artırılaması ilə eləyək. Bəli. Bəzən elə olub ki, mənim yaralıya gücüm çatmayıb. Ancaq yenə özümdə güc toplayıb ona kömək eləməyi istəmişəm. Xalqımız o vaxtı həqiqətən də hər cəhətdə çətinlikdə idi, hər cəhətdə. Bizə çox ağır yaralılar gəlirdi. Bir dəfə heç yadımdan çıxmaz, o səhnə daha çox ağır idi. Bir kamaz əskər minəyə düşmüşdülər. Hələ 11-i ölüsü gəldi, çatdı bizə. Elə yanmışdılar. Elə yanmışdılar. Biri elə yanmışdı, ağzında dişinə qədər yanmışdı. Siz müharibə o qədər çətin bir səhnədir ki, müharibə 8 sözdən ibarət bir sözdür, amma dünyanı yandıracaq qədər güclü bir alovdur. Çox güclü bir alovdur. Siz təsəvvür eləyin ki, insanlar hərə bir dərədə kömək istəyir. Bəzən tibb işçilərinin sayı çatmırdı onlara kömək eləməyə. Amma əlindən gələnin eləyənlər var idi. Çox ağır bir səhnədir. Onu, nə bilim, kövrəlmədən danışmaq belə mümkündür.
Bəlkən qırağdakılarına asan görünülə bilər, amma o səhv, o vəziyyətdə hədsiz dərəcədə bir çətin bir səhnədir. Heç bilmirsən kimə çatarsan, heç bilmirsən kimin harasın sarıyasan. Bəzən özünü itirirsən, çarəsiz belə qalırsan ki, mən hansına çatım. Həqiqətən də çox ağır bir səhnədir. Biri o qədər çətin, elə yonmuşdu, elə yonmuşdu. Hələ canını tapşıra bilmirdi. Su istədi. Ağzında dodağına qədər, dişinə qədər yanmışdı. İnanın ki, istər istəməz adam hürçür. Mən gəldim, ona əl vurmaq belə mümkün deyirdi. Plaş palatka deyilən bir onun arasına qoyulmuşdu. Mən onu başımı qaldırdım, suyu tökəndi onun boğazına, onun canı çıxdı. Həmin səhnə çox dəhşət idi. Meyitləri hamısını yığdılar, bizdə morq deyilən bir otaq vardı. Ən ağır yaralıları hamısını vertolyotla daşıdılar Bakıya, başqa xəstəxanalara. Hələ ki, ölülər qaldı bir yanda. Allah rəhmət eləsin, bizdə yaşlı bir qadın vardı, Toni xalam. Allah rəhmət eləsin. İşimizi görüb qutarandan sonra bizdə ölümə tərk olunan xəstələr qaldı, bir yüngül yaralılar qaldı. Qalanın hamısını vertolyotla daşıdılar. İşimizi qutarandan sonra bilsiniz, mən həmişə özümü o tütək səsində bu müharibə üçün işləyirlər, buğdanı daşıyırlar, sonra yorğun-yorğun otururlar. Elə bir səhnədə biz də o qədər yorulmuşdu. Elə oturmaq istəyəndə Toni xala çağırdı bizi ki, gəlin bura. Gəlin girin bu otağa baxın, otaq yarından çox meyididir. Dedi, bunların anasının, bacının xəbəri yoxdur bunlardan. Onlar üçün oxşata ağladı ki, hamısı cavan-cavan görbələr. Çox dəhşətli zəhnələrdir onlar. Həqiqətən də, onlar üçün oxşata ağladı. Dedi, bunların heç birinin anasının, bacının xəbəri yoxdur bunlardan. O xatirələr çox ağır xatirələrdir onlar. Kövrəlmədən ya da çalmaq çox çətindir. Bu heç yadımdan çıxmır mənim, heç. Yadda qalan şeylər çoxdur, ancaq bunlar daha çoxdur. Bir dəfə də heç yadımdan çıxmır o anı. Oğlu o vaxtı səfərbərliyi yox idi, ablava deyilən bir şey vardı. Küçələrdən tutub gətirirdilər uşaqları, cavanları. Biri Qarabala adı ilə gəlmişdi. Hardasa 3-4 gündür gəlib bir qadaya, gedib döyüşdə yaralanmışdı. Onu gətirdilər bizə. Bizdə yardım olundu. Təzdən apardılar Əhməd bəyli qospitalına. 2 saatdan sonra o rəhmətə gedib orada, şəhid olub. Onun adı bilinmirdi deyə, elə Qarabala adı ilə harda dəfin olundu bilinmədi. İnanın ki, 93-dən 96-da biz oradan gəldik. O vaxta qədər onun anası həmişə onu axtarırdı, gəlirdi ki, mənim uşağım bura gəlib. İnanın, xəstəxana ilə yolun çöl qapının arasında haradasa 30 metrəyə qədər məsafə vardı o ana. Oranı yalıya-yalıya gəlirdi. Yalıya-yalıya gəlirdi ki, mənim oğlum buradan geçib. Həmişə o anı xatirimdə qalıb, həmişə. Hey xatırlayıram onu, özümdən asılı döyürüm.
Elə hadisələr çox olub, ancaq o anı mənim bir heç yadımla çıxmaz. Mən özüm o ağrın acını görmüşdüm. Heç istəməzdim xalqım ikinci dəfə elə bir ağrın acını yaşasın, amma çox təəssüf. İşğal altında olmuş torpaqlarımız var idi. Onları azad eləmək bizim oğulların boynuna düşdü. Çox şükür, çox şükür ki, əldə eləyə bildilər qanlarının bəhasına. Mən oğlumla doğrudan da fəxr eləyirəm. Mən oğlumla fəxr eləyirəm nə ki zavurla, bütün zavurlarla fəxr eləyirəm ki, mən də çox istəyirdim ki, mənim torpaqlarım azad olunsa, baxmayaraq mən cənub bölgəsindənəm. Amma torpağımın hər qarşı düşmənin ayağının altında olduqca mən rahat ola bilmirdim. Rahat ola bilmirdim. Çox sağ olsunlar mənim şəhidlərim. Mən təkcə sağırdan danışmaq istəmirəm. Siz inanın ki, o şəhidlər o qədər mənə doğmadır. Elə bilirəm, hamısını özüm böyütmüşəm. Hamısı bircə-bircə uşaq kimi. Deyirəm, mən 3000 şəhidi böyüdə bilmərəm, amma hərəsinin bir uşaqlıq xatirəsi gözümün önündən keçir. Elə bilirəm, özüm böyütmüşəm. Birinci Qarabağ müharibəsində mənim qardaşlarım idi şəhid olanlar. Amma oğullarım hamısının qisasını aldılar. Mən inanıram ki, o birinci Qarabağ müharibəsində şəhid olan şəhid qardaşlarım ürəkdən sevinirlər ki, nə yaxşı ki, bizim qisasımız alındı. Siz inanın ki, zar uşağıdır. Biz hərbi hissədə böyümüşdü, biz hərbi hissədə yaşayırdı deyə. Uşaqlıqdan Zaurun hərbiyə o qədər marağı vardı, amma mən heç istəmirdim. O hərbi uçilişə getmək istədim, mən razı deyirdim. Çünki özüm o əzabları görmüşdüm deyə, heç istəmirdim o getsin. Amma baxmadı sözümə, getdi. Ali məktəbə sənədim verdi, qəbul ola bilmədi. Amma sonra əskərlikdən gələndən sonra özü getdi ön cəbhədə xidmət eləməyə. Müəyyən səbəblərdir, aprel döyüşlərində özü iştirak eləmişdi. Müəyyən səbəblərdən çıxmışdı. Amma Polad Həşimov vurulandan sonra bizim milli qəhrəman, o təzdən getdi cəbhəyə. Getdi cəbhəyə, mən həmişə yalvarırdım ona ki, Zahur, sənə asan gəlsə də, amma deyirdi, ana, mənə asan gəlmir, mən bilirəm hamısı, amma mən getməliyim. İnan ki, Xocalıda, Xocalı hadisəsi ona o qədər çox pis təsir eləmişdi. Bəlkə bugünkü gündə heç birimiz bilmirik, Xocalıdan 6 yaşında şəhidlər xiyabanında yatan bir körpə qız var. Amma Zahur həmişə gedib onu ziyarət eləyirdi. Və özün günahkar bilirdi onun ölümün. Hələ də ölümündə torpaqlarının işğal altında olmağına həqiqətən də özün günahkar bilirdi. Siz, mən inanmıram, ikinci bir cavan tapıla, hər dəfə onun məzarına uşaqlar bayramı için çiçəklər ala, oyuncaqlar ala apara qoya ki, onu təbrik eləmək için. İndi onun yaşında olanlar anadır, amma onun gözündə hələ də uşağıdır. Onun üçün oyuncaq alıb, aparıb qəbri üstə qoyurdu. Bir dəfə öz Instagram səhifəsində paylaşıb ki, qızım mənə bağışda, hələ sənin qisasını ala bilməmişim. Məni kimi neçə-neçə əmilər gözləyir ki, sənin qisasını alsın. O inanırdı ki, özü kimi oğullar çoxdur vətənin, torpağın işğalının altında olanların qisasını almaq üçün. O inanırdı və buna əmin də oldu. İkinci Qarabağ müharibəsində gördünüz, hamısı bir nəfər kimi gənclərimiz özləri bilə-bilə ki, ölüm nədir, müharibə nədir, yenə də getdilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Mən
şəhid anaları arada birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi deyirlər, amma bəzən şəhidlərin arasında fərq qoyurlar. Yox, qoymaq düzdür. Hamısının amalı biridir, məqsədi biridir. Hamısı cavanıdır, hamısının arzusu var idi. Yarımçıq qaldı bütün hamısı. Hamısı yarımçıq qaldı. Biri ağır yaralı idi, amma özündə idi o birinci Qarabağ müharibəsində. Siz inanırsınız ki, bizi tanımaya tanımaya, evlatların bizə əmanət verdi. Müharibə çox ağır bir dərddir, çox. Nə uşaq bilmir, nə böyük bilmir, nə cavan bilmir. Hamısının qəlbinə bir od, alov vurur. Ermənilərin elədikləri bəlkə də yer üzündə heç bir millət eləməzdi onlar elədikləri. Bizim cavanların da qəlbində onlara qarşı o qədər nifrət var idi ki, siz təsəvvür eləyin, söz yox. Bir var yuxarıdan gələn mərmi, bir var insan, birbaşa insana elədiyi zülümlər. Yuxarıdan gələn mərminin yəni dini imanı olmaz. Amma üzbəyüz hardasa bir insanlığı varsa, bir az da olsa mərhəmət eləyər də. Amma o ermənilər o qədər mərhəmətsiz, o qədər vəhşi, o qədər siz onlara nə desən belə yaraşar, nə pis söz desən belə yaraşar. Bizə o vaxtı yaralı bir erməni gəlmişdi. Ağır vəziyyətdə idi, amma yenə də o deyirdi ki, Qarabağ bizimdir. Burası sadəcə olaraq onda Milli Təhlükəsizlik Nazirliyinə bizə xəbərdarlıq gəlmişdi ki, heç nə olmasın onlara ki, bizim əsirlərlə dəyişmək üçün. Ona görə biz ona yardım eləməyə özümüzə borc bildik ki, harada heç olmasa 5 nəfərimiz də belə azad ola bilər. Əsirləri götürə bilərik. Bilirsiniz, biz ona kömək eləməyə məcbur idi. Mən bugünkü qazilər belə eləyir, özlərinə xəsarətlər yetirir, özlərinə ziyan vururlar. Mən yuxarıdakı məmurlardan çox-çox xahiş eləyərdim. Bir gün, bir saat belə o səhnədə yaşamaq o qədər ağırdır. Amma onlar günlərlə o səhnədə qalıblar. O topun, tüfəncin, atəşin içində qalıblar. Onlara yardım eləmək hər bir vətəndaşın borcudur, hər bir kəsin borcudur. Arada deyirlər, qazilər belə eləyir, qazilər yox, ona eləməyə kömək olmaq hər birimizin borcudur. Bəli. Həqiqətən də. O aldığı travmanı heç nə ilə əvəz eləmək mümkündür. İnsan təsadüfən yolla gedəndə, adi bir avariyada ölümü görəndə, neçə vaxt onun travmasından çıxa bilmirsən, onun qorxusundan çıxa bilmirsən, gözünün önündən getmir. Amma o qazilərin gözünün önündə paramparça olmuş igidlər olub. Eyni anadan doğulana qardaş deyirlər. Eyni ana üçün ölümə gedənlərə qəhrəman deyirlər. Allah rəhmət eləsin şəhidlərimizə, var olsun qazilərimiz. Unutmayın ki, qazilər bizə şəhidlərimizin əmanətidir. O qazilərin neçə günlərlə ac qalıb, arada deyirləri belə baxmışı. Siz inanın ki, mən orada olduğum kimi deyirəm. Elə olub ki, onlara çörək aparılmayıb. Apara bilməyiblər, elə bir səhnələr olub. Mən elə onu deyəcəkdim ki, şərait. Elə bir səhnələr olub, elə bir şərait olub ki, inanın onlara çörək. İndi təsəvvür eləyin, göydən yağış mərmilər kimi yağır. Mərmilər yağır. Onda heç çörək yada mı düşür? Su yada mı düşür? Çünki onları qınamaq heç kəsin haqqına deyil. Haqqında deyil, əlbəttə. Hər bir məmurun da borcudur ki, onlara yardım eləsin. Hər bir məmurun, hər bir həkimin.
Qayğıya qalıb. Qayğı bir dəqiqə çox önəmlidir. Həqiqətən də. Ehtiyacı, həqiqətən də qayğı. O insanı laqeydliyi öldürür. İnsanı bicanəliyi öldürür. Onlara da laqeyd qalandı onlar belə eləyir. Mən inanmıram ki, onlar hər şeylə ehtiyac böyük şeydir. Ehtiyac ödənəndə insanın, necə deyim, hər yarası sağalır. Onun da körpəsi var, onun da uşağı var. O da istəyir uşağına yemək versin. Bəli, əlbəttə ki, deyir, hamı ailəmin yanında sınmaq istəmirəm. Hər kəs onlara yardım olsa, hökmdür məmurlar. Yəni, mən bilirəm ki, yəni, hər kəsin imkanı çatar ona kömək eləməyə. Nə olar ki, hamımız onu eləsin də. Də şəhidlərimizə, şəhidlərimizin anası ancaq mənəvi dayaq istəyir. Mən inanıram, özüm kimi bütün analara inanıram ki, analar istəyir kimsə onların qapısından girsin, onları sevindirsin. Amma qazilərin uşaqlarının yanında üzü ağ olması üçün ona çörək verməlidir. Ailəsinə çörək verməlidir. Bu, hər bir kişinin borcu olduğu kimi qazinin də borcudur. Ailəsini o da istəyir ki, ailəsinə çörəyin verə. İndi öz düz deyirəm mən bunu. Əli, ayağı, başı, gözü üstündə olanlar iş tapa bilmir. Qazı travma almış, ayağını itirmiş, qolunu itirmiş qaziyə kim iş verər? Zavra qalanda Zavr 25 yaş yaşadı. 25 yaşın içinə bir əsir yerləşdirdi. Zavr Ağcabəddən bir talasimiyalı xəstəyə hər ay qan verirdi. Mən onu danlayırdım ki, bala, hər ay olmazdı. Dedi, ana, başqa cür əlimdən bir şey gəlmir, heç olmasa belə eləyim. İnanırsınız siz ona. Pandemiya bağlı olandı, pandemiya ilə bağlı yollar bağlıydı, onlar gələ bilmirdi. Bu gedib Ağcabəddə. Tanışı var idi, postlardan keçirdi, Ağcabəddə ona qan verib gəlirdi. Onlar indi də məndən əlaqə saxlayır. İndi də mənə gəlib deyirlər. Mən bilmirəm, Zavurdan hansını danışım. Zavurla o qədər gözəl xatirələrim olub, o qədər gözəl xatirələrim olub. Özümüz hərbi hissədə yaşayırdı deyə bir dəfə 10 yaşda olan cavan uşaqlar neysə bir hadisə törətdilər. Mən bunu qoymurdum çölə bayra çıxmağa. İşdən gəlmişdim. Abed vaxtı idi. Oturmuşdum belə. Gördüm, başın gəldi, qoydu dizim üstünə. Həmişə işi düşəndə mənə elə yaxınlıq belə də, yəni biraz da yaxınlıq eləyirdi. Gördüm, ağlayır. Dedim, Zarun oğlu ana, sən məni çölə bayra buraxmayanda qəlbimdə sənə nifrət eləyirdim. Mən niyə uşaqlarla buraxmır çölə? Amma indi sənə çox sağ ol deyirəm. Ana, onların ataları hər yeri apardı onları. Polisə düşdülər, elə bir hadisə oldu. Mən nə yaxşı ki, getməmişim. Nə yaxşı ki, sən məni qoymamışsan ki, mən onlarla getmədim. Qardaşı ən azından öz səhifini başa düşür ki, anama burada nifrət eləmək yox, çox sağ ol demək lazımdır. Deyirəm də, indi uşaqdır da, olur da ki, uşağı bir yerə qoymayanda, yaşıdlarla oynamağa qoymayanda, görsən, acığı tuturdu ki, gör, mən yeçə kişiyə mən niyə qoymursam. Onda hələ 6-da, 7-də oxuyurdu. Sağ ol. Tozdan bir valideyn zəng eləmişdi mənə ki, Zavr şəhid olandan sonra mən sizə borcluyam. Dedim, ayda, mən sizi tanımıram ağa. Dedi, yox, mənim oğlum yeriyə bilmir, kalyaskası lazım idi ona. Zavr tapıb gətirmişdi ona kalyaska verib. Zavr 25 yaşın içində həqiqətən də bir əsir yerləşdirdi. Mən oğlumu doğru dürüst tanımadım. Hərbi həyatı qadın üçün çox çətindir. Mən işləyirdim deyə
onlara vaxt çox ayırə bilmirdim. Elə olurdu ki, mən gəlirdim, gördüm, onlar yatıb. Onlar mənə sevgilərini bildirmək üçün xırda-xırda məktublar yazırdılar mənə. Mən balamdan doymadım heç. Heç doymadım. Sevincinə kədər qatdım, yerli yersiz ağlattım, gül üzümdən yaş axıttım. Bağışla, bağışla mənə anam. Üşüyürəm, qucaqlayan yox. Ağlayıram, göz yaşımı silən yox. Yuxusuz gecələrdə lay lay deyən səsin yox. Pis günümdə halıma yanan anam yox. Bağışla, bağışla mənə anam. Qəm qüssənin, kədərin mən. Göz yaşının səbəbi mən. Üzündəki o gülüşün məhəbbəti mən. Ana, ana, hardasan deyib başın daşlara döyən mən. Bağışla, bağışla məni anam. Sənsiz keçən illərim, qış olub fəsillərim. Açmır həyat şeylərim. Məhv olub xəyallarım, dağları keçib dərdlərim. Bağışla, bağışla məni, anam. Zarın arzuları çoxdur. Öz üçün bəyliyində arzulayırdı ki, ana, mən kostüm giyməyəcəm, milli geyim giyiləcəm. Bilsiniz, nə qədər gedirəm mərasimlərə, hər zamanı, hər şəhidi görəndə elə bilirəm, hamısının arzusu bir olub. Hamısı eyni şeyi arzulayıb. Birisi şəhidlərimiz də sanki bir seçilibdir. Siz inanırsınız. Düşünürəm elə. 11-ci sinifdə insanın, uşağın, yəni ki, arzuları sevib, sevilmək, ali məktəbə girmək. Amma zahir götürüb öz məzununda yazıb ki, bir gün mənsiz yığışarsınız, mənim şəhidliklə təmizlənmiş sizin yanınızda olar. Sanki özlərinə əyan olmuş kimidir. O qədər o vətən nəzrətin çəkildi, həqiqətən də. Mən deyirdim ki, arada söz düşəndə mən deyirdim ki, evdə oturanda, söz düşəndə deyirdi ki, ana, ermənə əsir düşsə, mən onu belə eləyərəm, elə eləyərəm. Deyirdim, zar, mən eləmərəm. Çünki mənim insanlığım ona yol verməz. Elə sadəcə olaraq bir güllə vurub öldürərəm. Deyirdi, yox, mən elə, onların elədiyi kimi eləyərəm. Niyə Allah onlara bu qədər vəhşiliyi verə bilmirəm? İnsanı öldürməkdən doymayasan, insana işgəncə verməkdən doymayasan, bu qədər vəhşiliyi onlar insanlardır.
Mən nə olar bunu bütün dünyaya yayın. Ana böyük qüvvədir, ana böyük gücdür. Qoy bütün analar müharibələrə yox desinlər. Mən bilirəm ki, hər bir ananı müharibə alovu yandırır, evlad ağrısı yandırır. Qoy bütün dünyanın anaları üsyan eləsin ki, müharibələr olmasın. Çox ağır dərdlərdir. Çox ağır acılı günlərdir müharibələr, hər cəhətdə. İndi o Ukraynada gedən müharibələrə, körpələri görəndə mənim o qədər ürəyim yanır. Öz körpələrimiz yadımdan çıxmayıb onsuz da. Öz körpələrimizin də ağrısı, acısı. Ancaq körpənin günahı nədir ki? Hansısa dövlətlər nədənsə ötürü. Zaurun yuxuza girməsi, Zaur haqqında xatirələr danışırsınız, doğrudur. Amma yuxuza girməsi haqqında bayaq ki, mövzunu istəyərdim danışasınız. Bir dəfə təzə şəhid olmuşdu, müharibədə qutarmışdı. Zaur yuxuma girdi, gördüm ki, yəni o səhnəni demək o qədər çətindir. Gördüm, dənizdən elə gözəl günəş çıxıb. Elə gözəl günəş çıxıb. Nə qədər, elə bil ki, yolun bir üzündə mənəm, bir üzündə buludur. Elə də yamyaşıl çəmənliydi. İnanın Allaha, gördüm, nə qədər cavan, nə qədər cavan. Hamısı qara kostyumda, ağ köynə qara qalustuk. İnanın Allaha. Hamısı üzü günəşə gedirlər. Şəhidlərimizdir. İnan Allah. Ondan sonra içimə biraz toxdaqlıq düşdü. Hamısı üzü günəşə gedir. Elə bil ki, mənim yoldan o üzəyə, mənim tərəfim qara torpaqdır. Amma bunların tərəfi yamyaşıl, özü günəş, süb günəşidir. Elə gözəl günəş çıxıb. Gördüm, Zaur da bunların içindədir. Çağırdım Zaur, Azər, döndü dala baxdı boynu üstə mənə. Heç nə demədi, gülümsədi, qoşuldu bunlara, bunlar da hamısı üzü günəşə getdilər. Deyirlər, cənnətdədilər, mən inanıram onların cənnətdə olmağına. Bir dəfə də bərk xəstə idim, uzanmışdım, iynə vurmuşdular, yatmışdım, gördüm. Zaur elə bir güllü çəmənli yerdən çıxdı, gəldi mənim təzqim çox qalmışdı, özümdə döyürdüm, başımı sığalladı ki, ana, nə rahat olma, sağalasam. Həqiqətən də ayıldım ondan sonra. Bu Noruz bayramında da çoxluca mən öşə almışdım qəbri üstə getmək üçün. Apardım, düzdüm, ürəyimi boşaltdım, danışdım. Axşam yuxuma gəlmişdi, elə sevincilə gəlmişdi yuxuma, elə sevinirdi ki, ana, mən deyindi bunu görmüşəm, deyirəm, Zaur qayıdıb deyə, elə sevinirəm, inanın Allaha, gəh uçuram, gəh bunu qucaqlayıram, öpürəm, bu da mənə baxıb elə qəhqəhə çəkir, ürəkdən gülür. Bütün şəhidlər analarının yuxularını hərə bir gözəllikdə girirlər. Mən ona inanıram ki, onların cənnətdə olmasını. Onlar torpağımızın azad olunmasından ötürü öz cavan canlarından, qanlarından keçdilər. Allah da onları o cür mükafatlandırdı. Mən arzulayardım ki, heç bir ölkədə, heç mənim ölkəmdə heç müharibələr olmasın, heç körpələr gözü yaşlı qalmasın, anaların ürəyi bala dardı ilə yanmasın. Çox ağır bir yükdür. Allah öz mərhəmətin o vəhşi insanların qəlbinə salsın ki, heç vaxtı gör Allah-u Teala nə gözəlliklər bəxş eləyib insanlara.
Həqiqətən də o qədər adi bir çiçəyə baxsan gözəlliyi, dünyaya baxsan nə boyda dənizlər, sular, hər şey insanın yaşaması üçün gözəlliyi yaradıb. Niyə insanlar bunun qədrini bilmir? Niyə insanlar bunu dəyərləndirmir? Yeri gələndə bir qarış torpaqdan ötürü bir-birlərin qırırlar. Niyə bu lazımdır axı? Fikirləşəndə çox dəhşətə gəlirəm mən ki, insanlar niyə belədilər? Niyə gözəlliklər daha yaratmırlar? Ancaq silahlar yaradırlar günahsızları qırmaqdan ötürü. Nə olardı ki, Allah Təala öz qəlbindəki mərhəməti onların da qəlbinə sala ki, olmasın müharibələr. Valla çox çətindir. Çox ağır bir yükdür müharibə yükü. Hər bir insana təsir eləyir, hər bir. Mən yenə də deyirəm, mən heç vaxtı fərq qoymuram. Əvvəlki şəhidlər, sonraki şəhidlər. Bu vətən üçündür. Bütün hamısı şəhidlər bu vətən üçün şəhid olur. Vətən üçün. Mən indiki şəhidlərin yenə hardasa bir əzabı az oldu. Ancaq o vaxtı əzabları hədsiz dərəcədə çox idi. Mən öz gözümün şahidiyəm. Biz peyvənd vurmağa gedəndə ön cəhbəyə başqa bir şey yox, su götürürdü özümüzlə. Siz təsəvvür eləyin ki, onlar suya belə həsrət idilər. Ön cəhbəyə o qədər getmək olmurdu, gəlmək olmurdu. Məsafələr uzaq idi. Onda yaxşı ordu yox idi, onda yaxşı rəhbərlik yox idi. Biz gedəndə qayıtdılar, dedilər, bizə elə iynə vurarlar ki, biz nə suslamarıq, nə də yemək istəmərik. Siz təsəvvür eləyin, bir illə, illərlə səncərdə yatan əsgərlər vardı, qalan əsgərlər vardı. Siz inanın ki, onda biz peyvənd vurmağa gedəndə, onda qarın yatalağı, diftiriyə çox idi ön cəhbədə olanda. Biz onlara yardıma gedəndə ağır olurdu içlərindən, təzyiqin ölçəndə bit, ölçü-ölçü bit sənə çıxırdı. Yəni o cür nə çətin idi. Şəraitləri. O cür nə çətin idi olan. Deyirəm də illərlə səngərdə qalan uşaqlar var idi. Onların necə zəhmətini itirmək olar? Düzdür. Onların zəhmətini itirmək düzdür. Heç bir kəsin. İndi bəzi analar ona məsafə qoyurdu, bilmirəm, şərt qoyur, birinci qaraba. Onlar satıblar, indikilər alıblar, heç deyilə döyürdü. Yeri gələndə onlar da sıravi insanlar idi. Onlar kim idi ki, torpağı sata? Torpağı satanlar satmışdı. Bəli, gənclərimizin də bəzən aralarında eşdirik ki, sizin, məsəl üçün, 92-də satılanları biz aldıq. Mən demişəm, onların üstündə həqiqətində... Onlar da sıravi insanlar idi. Nə olsun, hərbi paltarın giymişdi. Əlinə elə heç avtomatı belə doğru dürüst olmayanlar vardı. Bəli. Patronu doğru dürüst olmayanlar vardı. Mən o şeylərin şahidiyəm. Mən cavanlarımıza o sözü deməyə heç məsləhət görmürəm. Heç bir kəsə o sözü deməyə məsləhət görmürəm. Çünki siz onların əzabı hədsiz dərəcədə çoxdur. İndi şükür Allaha ki, 44 günə bu həll olundu. Amma illərlə onlar səngərdə 92-dən 96-ya qədər, hələ ki, ondan sonra da elə bir qadalar oldu ki, hələ də səngərdə qaldılar. Onun demək olar o sözü. Xeyr, belə zarafat yana da deyirəm ki, deyirlər zarafat edir. Deyirəm zarafat yana da bunu qəbul eləmək mümkün deyil. Qəbul eləmək mümkün deyil. Mən özüm... İndi 92 şəhid analarının yanında daha çoxam, yəni 44 gün, yəni hamısına hörmətim var, hamısından eyni dərddəyəm. Ancaq istəməzdim ki, o söhbət, o məsafə qoyulsun. Əlbəttə ki. Heç istəməzdim. Təbii ki. Mən də o da anadır, onun da balası 18 yaşında, 24 yaşında getdi, bizim də balalarımız. Yəni, o da torpağın uğrunda getdi. Bəli. O da istədi ki, Azərbaycanın torpaqları bütövləşsin, mənfur düşmən öz yurduna
öz elinə, obasına rədd olsun, geçsin. Üzr istəyirəm sözümə görə. Amma o məsafəni qoymaq heç düz deyil. Heç bir, heç kimə də məsələ. O qədər düşünənlər oldu ki, o qədər düşünənlər. Onda biz arada Beyləqan qəbrəstanlığına gedəndə orada o qədər naməlum əsgərlər vardı. O qədər onu da deyim ki, biz Cəllabadın Göytəpə qəsəbəsində yaşayırıq. Orada iki dənə naməlum əsgər məzarı var. İnanın Allaha, mən gedib öz boynumu alıram ki, mən gedib oranı ziyarət eləməmişim. Amma Zaur hər bayramda gedirdi, oranı ziyarət eləyirdi. İnanın Allaha. Əlinə pul düşəndə gedirdi, orada şey alıb qoyurdu ki, onların üstünə heç kəs gəlmir. Mən danlayırdım onu ki, Zaur, niyə getdin də məsələmsin? Gördüm ki, indi məktəbdən gec gəlib. Deyirdim, hardaydın? Deyirdi ki, ora getmişdim. İnan Allaha ki, mən öz boynumu alıram ki, Zaur, niyə gec gəldin? Niyə getmişdin? Dedi, anı, onların heç kimi yoxdur, onların məzarını ziyarət eləyəm. Zaur gedib onların məzarını ziyarət eləyirdi. Hər bayramlarda gedirdi. Yasin oxutdururdu onlara. Mübariz İbrahimov şəhid olandı. Zaur öz sinif otağında ona aid bir güşə şəklin açıb. Asıb ki, müəlliməsi deyirdi ki, Sevin xanım deyir, Zaur gəlir hər dəfə ona hərbi salam verir, keçir oturur. Qəhrəmanlıq adətən şəhidlərimizin genindən gəlir. Onun canından gəlir, uşaqlığından gəlir. Siz özünüz də deyirsiniz ki, Zaur ilə uşaqlıqdan hərbiyə çox maraq olur. Çox, çox. Həmişə oyuncaq almağa aparanda birinci gedib əsgər oyuncaqları alırdı özünə ki, mən bunu eləyəcəm, mən bunu eləyəcəm. Özü üçün ordu qururdu, o xırda əsgərlər özü üçün qururdu. Öz ordusun qabağı verirdi onları. Şey, Allah haqqı deyirəm, dəfələrlə şahid olmuşam ki, mən işdən gələndə görmüşəm ki, onları qırıb ki, ana, mən qalib gəldim. Zaur bugünkü gündə Zaur kimi oğullar doğrudan qalib oldular. Doğrudan Azərbaycan torpaqlarını bütövləşdirdilər. Allah bundan sonraki gənclərimizi qorusun. Amin. Allah ordumuza güc, qüvvə versin. Allah böylərə insaf, mərifət versin ki, qazilərimizə hörmət eləməyi bacarsınlar. Mən onu çox istəyərdim. Cavanlarımız, şəhidlərimiz elə bil ki, dünyasını dəyişdilər, şəhidliyin məqamına ucaldılar. Mən deyərdim ki, yəni bir növ onlar heç kimdən heç nə ummadılar. Amma qazilərimizin həqiqətən də ehtiyacları var. Bəli. Ehtiyacları var. Onların böylərdən mən xahiş eləyərdim ki, onların ehtiyaclarına kömək eləsinlər. Onların yaşam tərzlərinə kömək eləsinlər ki, qoy onlar da onlara borcumuz deyib onu eləmək. Onlara borcumuzdur. Niyə başqa məmur evladları gedib heç olmazsa bir saat belə orada olmadılar? Onların haqqını itirmək düz deyir. Valla düz deyir. Mən dünyamıza birinci sakitçiliyi arzulayardım. Qoy dünyamız sakit olsun, müharibələr olmasın. İkincisi də ki, xalqıma bundan sonra heç bir belə bir müsibət, belə bir dərd qismət olmasın. Qoy Allah, necə deyim, yar olsun. Allah bütün əsgərlərimizə, körpələrimizə. Siz təsəvvür eləyin ki, nə qədər qızımız, gəlinimiz gözü yaşlı qaldı. Bəli. Sevgililər yarımçıq qaldı. Ananın oğlu nişan otağından çıxıb, gəlib başqa otaqda mən şəhid olsam mahnısını qoyub, sonra da oynayıb özü üçün. Heç aradan 20 gün keçmədi, getdi şəhid oldu. Qoy torpaqlarımız azad olunsun ki, cavanlarımız rahat yaşasın. Allah düşmənimizi məhv eləsin deyim. Allah düşmənimizin başını özü ilə qaçsın deyim. Bəlasını versin deyim. Bilmirəm nə deyim ki, Allah eşitsin. Allah gənclərimizi qorusun. Olsun. İndi bugünkü gündə də ordumuz
ne kadar güclü, kuvvetli olsa da ancak orada her bir saati ölümle yüz yüze duran icidlerimiz var. Allah onları korusun. Allah onları korusun. Kaş onlara daha yüksek kıymetler verirler. Kaş onlara daha yaxşı dikkatler yetirirler. Bu 44 günü müharibə başlayanda özüm hərbi hospitala getdim ki, əlimdən gələn yenə kömək eləyim. Səhhətim yol vermədi ön cəbhəyə getməyə. Amma özümə borc bildim ki, mən otura bilmərəm evdə, gedim əlimdən gələn kömək eləyim. Mən hospitala gedəndə Zaur evdə idi. Bir dəfə zəng elədim, Zaur hardasan, dedi ki, tozdayam. Danladım onu ki, niyə getmisən? Həqiqətən də istəmirdim gedədə. Bir ana evladın görə-görə o da ata bilməzdi. Danladım onu ki, ay Zaur, çıx gəl, nə olar? Məni incitmə. Dedi ana, elə bil ki, evdəyəm, elə təsəvvür elə. Ana, sən yenə oradasan, dedim ki, hospitaldayım. Dedi ana, nə olar, oradakı yaralılara yaxşı bax ki, elə bil mənə baxırsan. Özü də yaralanandı, özü oradan sonra təzdən Füzuliyə pervod gedib, Füzulidə döyüşə atılmışdı. Özü yaralananda bilirdi ki, mən hospitaldayım. Yaralanan kimi uşaqlara deyib ki, mənə anama çatdırın. Anam orada mənə kömək eləyər. Siz təsəvvür eləyin ki, onlar da mənim balamdır, demirəm. Mən kömək eləyə, öz balama kömək eləyə bilmədim. Bu məni çox incidir, bu məni çox narahat eləyir. Həqiqətən də həmişə fikirləşirəm ki, onlar da mənim balamdır. Ancaq bir anda fikirləşirəm ki, mən Zahura özümü günahkar bilirəm ki, mən ön cəbhəyə niyə getmədim. Bu məni çox narahat eləyir ki, mən orada olsaydım, bəlkə balama kömək eləyə bilərdim. Bir də Zahur yaralı olanda insan qan itirmədən özün üşüyür həmişə. Zahur üşüyürmüş, Hacı Qabıldan Ramin adlı oğlan öz kitelin üstünü örtüb. Zahur elə səhv olub, necə səhv düşübsə bilmirəm. Ata aparıblar Hacı Qabılda, dəfin eləyiblər onu. Mən zəng eləyəndə uşaqlar həmin nömrədən kimsə mənə dedi ki, Zahur yaralanıb. Mən başladım Zahuru axtarmağa. 3 gün ərzində mən Zahuru hər yerdə axtardım. Heç kəs mənə Zahurun harda olduğunu deyə bilmədi. İş yoldaşım vardı, ona zəng elədim, xahiş elədim. O da mənə dedi ki, Sevin, Qrajdanskaya gedən yaralıların bir gün sonra bizə məlumatı çatır. Ola bilsin, sabah saat 6-ya xəbər çatar Zahur hansı xəstəxanadadır. Dedi ki, Sevimə bağışda nə yaralıların içində yoxdur, nə də şəhidlərin içində yoxdur. Biraz mənə də arxayın saldı ki, onlar elə yerlərdə olur, telefon xətti tuta bilmir. Mən də biraz arxayın oldum, amma yuxularımı elə qarışdırırdım. Elə qorxunc yuxular görürdüm. Öz-özümə deyirdim ki, müharibədə yəqin ondandır. 3 gündən sonra mən özüm şəhid hüzurunə getmişdim. İşdən icazə aldım ki, gedim şəhid hüzurunə dəyməliyəm mən. Orada mənə xəbər verdilər Zahurun. Dedilər, Zahuru axtarırsan, ona görə səni soruşurlar. Zahur haqqında sənə məlumat verməyə. Elə bil ki, mənə ürəyimi rahatlaşdırmaq üçün mənə elə dedilər. Amma sonra gördüm ki, qardaşım ağlayır. Müharibədə yaxşı xəbəri eşitmək çox çətindir.
Zavru aparıb Ramin adından Hacı Qabulda dəfn eləyiblər. Sonra Ramin evlərinə zəng eləyib ki, atası deyib ki, atası qayıtdı, dedi ki, mən desəm ki, Ramin'də zəng eləyən, mənə deyərlər ki, yəqin başı xarab olub. Onun üzündən mən deyir demədim, dedim, Ramin, mən gedirəm vayankomata, sən özün onlarla danış. Ramin özü onlarla danışandan sonra zar olduğum biliblər və sonra xəbər veriblər Lənkəran icrasına ki, bəs sizin vətəndaşdır şəhid olan. Mənə yenə demədilər ki, nədir? Dedilər ki, sən Zavru axtarmısan, ona görə yəni səni axtarırlar ki, sənə desinlər. Qardaşımı ağlayan görəndə işin nə yerdə olduğunu bildim. Mən həmişə Raminin anası ilə üz-üzə gələndə Raminin anasına sual verirəm ki, bacı, sən Raminin yaşadığı o sevinci necə yaşadın? Mən təsəvvür eləyə bilmirəm, o qadın, o ana necə sevinib oğlunun sağ olduğuna. Mən onu hər dəfə ona sual verirəm ki, sən o sevinci necə yaşadın? O da deyir ki, mən Zarun özü olduğunu bilmirdim, elə bilirdim mənim öz balamdır. Yəni, Raminin sevinci məni o qədər sevindirə bilmədi. Mən o gözümün qabağında şəhidi görüb, şəhidi gördüm, Raminin yaşadığına sevinə bilmədim. Elə bilirdim mənim öz balamdır. İnan Allah, mən hər dəfə onu soruşanda ona elə kövrəlir, ağlayır o da ki, deyir, sevil. Bütün kənd, oba elə bildi ki, şəhiddir də bu. Ramin olub olmadığını bilə bilmədilər. Təzəvvür elə baxmayın ki, Zavru çıxardıb oradan gətirdilər, amma onlar 40 gün onun hesab veriblər. Zavrun ən böyük arzusu idi, bəlkə də şəhid olmaq, həqiqətən də elə idi. Zavr hər yerdə özünə şəhidliyi qisas alıb, torpağını azad eləyib, şəhid olmaq arzusunda idi. Ona da qismət oldu. Zavr təsəvvür eləyin, iki yerdə ona ehsan verildi, iki yerdə dəvdəbə ilə dəfn olundu. Bir an açım, bunları danışmaq həqiqətən də çox ağırdı, çox. Qoy Allah bundan sonra anaları ağrıtmasın, ağlatmasın, ürəklərinə yara vurmasın. Sevil xanım, çox sağ olun. Bizə dəyər verdiyiniz üçün, studiyumuza gəldiyiniz üçün minnətdarıq sizlərə. Siz də çox sağ olun ki, keçmişdən xatirələrimi yadıma saldım. Zarun haqqında danışdım. Zahar kimi neçə-neçə oğlanların haqqında danışdım. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Allah bütün analara səbir dözüm versin. Allah bundan sonra heç ananı ağlatmasın. Bütün körpələrimiz firavan böyüsün, şən böyüsün. Müharibə heç bir dünyaya, heç bir ölkəyə qismət olmasın. Heç analar ağlamasın. Amin. Siz də çox sağ olun. Mənim keçmişimi xatırlatdınız mənə. Çox sağ olun. Allah razı olsun. Sizlərə Allah işlərinizə uğurlar versin. Bu gözəl yolda siz çıxmışsınız. Çox sağ olun. Keçmişi xatırlatmaq. Mənə qalan xatirələr. Mənə qalan xatirələr. Xatirələr çoxdur. Bəzən olur, insan belə bir məqamda yadından çıxardır. Ancaq çox olub belə şeylər. Çox sağ olun, hər şey üçün çox sağ olun. Sizlər sağ olun. Allah razı olsun, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən də buradan bütün şəhidlərimizə Allahdan rəhmət eləyirəm. Qazilərimizə can sağlığı arzu edirəm və şəhid analarına bir daha Allahdan səbir diləyirəm. Bütün şəhid ailəsinə daha doğrusu Allahdan səbir diləyirəm.